Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Mən İsmail İbrahimov. Bu videoda sizə özümün hazırladığım bir sualı izah edəcəm. Sualda deyilir ki, müşahidəçi şimal mülayim işıqlanma qurşağında yerləşən A şəhərinə dayanmışdır. Deməli, müşahidəçinin dayandığı şəhər şimal mülayim işıqlanma qurşağında yerləşir. O, müəyyən etdi ki, burada gündüzlərin uzunluğu gecələrin uzunluğundan qısadır. Həmçinin, o müəyyən etdi ki, dünənki gündüzün uzunluğu sabahki gündüzün uzunluğundan qısadır. Müşahidəçi bunu hansı tarix aralığında müşahidə edə bilər? Əvvəlcə sutka yazaq. Sutka. Sutkamız bilirik ki, 24 saatdir. Və sutka özü gecə və gündüzdən ibarətdir. Gecə, gündüz. Gündüz. Baxaq. Deyir ki, gündüzlərin uzunluğu gecələrin uzunluğundan qısadır. Fərz edək ki, gecə olsun 14 saat. Gündüzümüzün də uzunluğu olsun 10 saat. Yəni, gündüzlər gecələrdən qısadır. Təbii ki, bu saatları şərt olaraq veririk izah üçün. Həmçinin, o müəyyən etdi ki, dünənki gündüzün uzunluğu sabahki gündüzün uzunluğundan qısadır. Yazaq dünən, bugün, bir də sabah. Fərz elək ki, dünən olub gündüzümüzün uzunluğu 9 saat 55 dəqiqə, bugün 10 saatdır, sabah 10 saat 05 dəqiqədir. Dünənki gündüzün uzunluğu sabahki gündüzün uzunluğundan qısadır. Yəni, biz dünəndən sabaha doğru gündüzlərin uzunluğunun artdığını müşahidə edirik. Görürük ki, gündüzlər getdikcə uzanır. Gündüzlərin şimal yarım kürəsində gündüzlərin uzanmağa başladığı tarix 22 dekabr tarixidir. 22 dekabr tarixindən 22 iyun tarixinə qədər gündüzlər nə edəcək? Uzanacaq. Burada bir məqama diqqət edirik. 22 dekabrdan 21 marta qədər gündüzün uzunluğu gecədən qısa olur. Çünki dekabr ayının 22-sində ən qısa gündüz ən uzun gecələrdir. Və bundan etibarən gündüzlər uzanmağa, gecələr qısalmağa başlayır. Gündüzlərin uzunluğu 22 dekabrdan 21 marta qədər uzanmağa başlasa da, amma gecələrin uzunluğundan qısadır. Çünki 22 dekabrdan 21 marta qədər gündüzlər uzana-uzana, gecələr qısala-qısala davam edir. Və 21 martda bərabərləşir. 21 martdan etibarən yenə də gündüzlər uzanmaqda davam edir. 22 günə qədər bu səfər gündüzlərin uzunluğu gecələrin uzunluğundan uzun olur. Ta 22 iyuna qədər. 22 iyunda da ən uzun gündüz, ən qısa gecə olur. Və bu tarixdən etibarən gündüzlər yenə də şimal yarımkürəsinə qısalmağa başlayır. Deməli, gündüzün uzunluğu dünən sabahdan qısadır. Yəni, dünənki gündüzün uzunluğunun sabahki gündüzdən qısa olması, deməli, gündüzlərin uzunluğunun artması deməkdir. Dedik ki, 22 dekabrdan etibarən başlayır. Amma, 22 dekabrdan biz 21 marta qədər olan aralıq tarixlərinə diqqət edəcəyik. Çünki bu tarix aralığında gündüzlər uzansa da, yenə də gündüzün uzunluğu gecədən qısadır. Deməli, biz cavabı bu aralıqda axtaracaq. Yəni, dekabrın 22-sindən mart ayının 21-nə qədər olan tarix aralığında. Verilən cavablardan da yalnız C variantına 5 və 20 yanvar tarixləri uyğun gəlir. Doğru cavab C variantı.